Vətən müharibəsi zamanı ən çox atəşə məruz qalan Tərtər rayonunda 6000-ə yaxın tikiliyə zərər dəyib. Düşmən tərəfindən dağıdılan 23 fərdi yaşayış evi Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin nəzarəti altında yenidən tikilib. 25 evin və 5 qeyri yaşayış obyektinin inşası davam edir. 3150 tikilinin təmir bərpası isə artıq yekunlaşıb. Mənim də övladım vətən uğrunda 28 sentyabrdə şəhid olub. Bugünkü gündə prezidentimiz bizi dəstəkləyib, hamımızla da maraqlanır. Çox gözəl qarşılayır, biz ona minnətdarıq. Çox sağ olsun ki, hər bir verdiyi vədlər də öz qaydasında yerinə yetirilir. Köhnə ev 3 otaqlıdır, elindi də 3 otaqlı tikirlər. Yəni, mənim evim biraz şəraitsizdir. Bunlar laf tam şəraitli vəziyyətdə tikilir. Ağcabədidə zərər dəymiş tikililərin ümumi sayı 520-dir. 4 dağıdılmış fərdi yaşayış evi yenidən tikilib. 4 evin tikintisi yekunlaşmaq üzrədir. Dağıdılmış bir qeyri-yaşayış obyektinin inşası davam edir. 380-ə yaxın tikilinin təmir bərpası yekunlaşıb. Evimiz 2 otaqlı idi, 60 kvadrat idi. Dövlət onun bir zərərini ödədi. Və əvəzinə 100 kvadrat verdi. 2 otaqlıdır. Bir kuxnudur, hamamıdır. Görürsünüz ki, çox gözəldir, həddindən artıq. Heç nə də çıxartmamışdıq. 5-də ailəyik. Nəyimiz var, hamısı yandı. Ev təmiz tamamilə dağıldı. Sağ olsun prezidentimizi, minnətdaram. Yəni, evimizi də tikdi, verdi. Hər bir şəhədə fikir verdilər, yaxşı da tikdilər, verdilər. Evin hər bir şəraiti yanı var, hazır vəziyyətdədir. Evlərimizi tikdilər, daha da həmişə kindən gözəl. 3 otaqlı evimiz var idi, indi bugünkü gündə 5 otaqlı ev tikib veriblər bizə. Bütün şəraiti var, hər bir şey müasir üsulda tikilib verilib bizə. Əvvəlki evimdən, yəni, çox yaxşı. Əmri böyükdür, yekədir, genişdir. Ermənistan Silahlı Qüvvələrinin vətən müharibəsi zamanı Gəncəni atəşə tutması nəticəsində 3085 tikiliyə zərər dəyib. 23 dağıdılan fərdi yaşayış evi və bir qeyri-yaşayış obyektinin inşası davam edir. 800 tikilinin təmir bərpası isə artıq yekunlaşıb. Oktyabr 17-sində bizim evdə qəzalı vəziyyət düşmüşdü. Hal-hazırda gördüyünüz bu işlədən ev bizim evdir. Çox sağ olsunlar. Həmin evin yerində, həmin evdən də yaxşı, müasir, keyfiyyətli ev tikirlər bizim üçün. İşin yetişindən, tikintisindən şükür Allaha razılıqdır. Hələlik işlərimiz gedir, belə getsə lap yaxşı olar inşallah. Hazırki mərhələdə 6300-dən çox yaşayış və qeyri-yaşayış obyekti üzrə təmir bərpa işləri artıq yekunlaşıb. 156 dağıdılmış və ya qəzalı vəziyyətə düşmüş fərdi ev və qeyri-yaşayış obyektinin yerində yeniləri inşa olunur. Tərtər, Ağdam, Ağcabədi, Beyləqan, Bərdə, Mingəçevir və Füzuli üzrə 65 fərdi yaşayış evinin inşası artıq yekunlaşıb və sakinlərin istifadəsinə verilib. Şəlalə Ağaşirinova, Vicay Cahangirli, Mədnə Niknəcat, ATV Xəbər.